Sabahlarımız xeyrə açılsın əziz dostlar. Bayramımız mübarək olsun. Allah Taala bütün dualarımızı qəbul eləsin. Ulu Yaradanım, ey qadir Allah. Alma əlimizdən mehribanlığı. Bu fani dünyanın işi kələkdir. Alma əlimizdən mehribanlığı. Allah Taala hamımızı bir-birimizdən mehriban eləsin. Allah Taala bizi daxili düşmənlərdən qorusun. Hərbi xidmətdə olan balalarımız sağ salamat gəlsinlər. Qızlarımızın qapısı xeyrə döyülsün. Bütün sevənlər, sevilənlər bir-birlərinə qovuşsunlar. Nə var sevgidən özgə, başqa şeylər hədərdir. Dünyanın ömrü eşqin yaşamağı qədərdir. Eşq olsun, eşq olanlara. Bayramımız mübarək olsun.